və ki, videoda biz 3 paket sabunu ayırıb onları ortadan kəsdik. Yəni biz hər bir sabunun yarısını əldə etdik ya da hər birimiz 2/3 qədər sabun əldə etdik. İndi isə gəlin 2/3-ün nə olduğunu anlamaq üçün onu 3/2 kimi ifadə edək. Əgər kimsə 3/2 deyirsə, onu 2/3 kimi ifadə edə bilər. Ya da kimsə 2/3 deyirsə, bu 3/2 deməkdir. Amma bu ədədi anlamaq üçün gəlin onu ədəd oxunda yerləşdirməyə çalışaq. Gəlin burda ədəd oxu çəkək. Ədəd oxumuz 0 ilə başlayır. Gəlin xətti çəkək. Bacardığım qədər düz çəkirəm. Burada gördüyünüz nöqtənin 1 olduğunu hesab edin. Bu nümunədəki 1 sabun olacaq. Burada gördüyünüz nöqtə isə 1/2 hissədir. Bu 1/2 sabundur. Bunun tam 1 tam 1/2 hissə sabun olduğunu qeyd edək. Burdakının isə 2 sabun olduğunu deyək. Deməli burada 2/3 hissə var. Gəlin bu haqqda düşünək. 2/3 3 vur 1/2 deməkdir ya da onu yarıya bölməyimizdən həmin yarımların 3-ünü hesablamalıyıq. Gəlin elə edək. Bu 1/2-dir. Bu da 1/2-dir. İndi isə 2/2 oldu. Yəni 1-ə bərabərdir. Bunu bilirik, çünki 2/2 1-ə bərabərdir. İndi isə gəlin 3-cü yarımı göstərək. 3-cü yarım hissə burdadır. Bu 2/3-ə bərabərdir. Biz 2/3-ün 1 tam 2/3-ə bərabər olduğunu görürük. Həmin nöqtəni işarələmək üçün biz artıq 2/3-ün 3/2 üç olduğunu tapdıq. Əgər 3-ü 2-yə bölsəniz, onda 2-nin 1/3 dəfə yerləşdiyini görərsiz. Bu halda nəçə qalacaq? Bu halda 1/2 qalacaq. Deməli, 2/3 1 tam 1/2-ə bərabərdir, hansı ki, burada göstərilib. Siz buna 1 tam 1/2 hissə sabun kimi baxa bilərsiniz. Bu şəkildə də ədəd oxuna qeyd edirsiniz. 2/3 1 və 2-nin ortasında yerləşir.